sən demə, qrup üzvləri toylardan göz dəyməsin. Baş aça bilmirlər ki, onlarla bir-iki kəlmə söhbətləşə bilək. Səs yazma studiyasında qollarını çırmalayıb bir neçə mahnı üzərində çalışan qrup eşənliklərində tez-tez iştirak etməsinə baxmayaraq, qətiyyən toy mahnılarına doğru qaçmadıqlarını söylədi. Şov-biznes mühiti Şeron qrupu üçün deyəsən elə bir fikir yaradıb ki, qrupun üzvləri bacardıqları qədər bu aləmdən uzaq durmağa çalışırlar. Biz onsuz da heç vaxt şov-biznesdə olmamışıq. Biznes tərəfində olmuşuq, şov tərəfində ola bilər olmamışıq. Hə, şov tərəfində olmamışıq. Məsəl üçün, olur da indi verilişlərdə göstərilir ki, kimisə, nə bilim, ad günüdür, partilərdir, belə şeylərdən uzaq olmuşuq. Yəni, çağırılan yerdən, belə deyək də, qalmamışıq. Amma ki, bacardığımız qədər istəmişik ki, o sferadan biraz uzaqdıraq. 2018-ci il qrupu necə həvəsləndirib oyadıbsa, onlar planda olan bir neçə mahnı üzərində işləyib, sevənlərinin ixtiyarına verməyi düşünürlər. 5-ə yaxın deyən mahnılar var. Onlardan da biri soyadım sanadlı mahnıdır. İlhamə xanımındır. Aynur xanımdan da bir mahnı var, onu da inşallah ifa eləyəcəyik. Ümumiyyətlə, bu il biz bu illəri qərar verdik, yəni bu il deyəndə 2018-də, yəni 2017-nin axırından qərar verdik ki, biz məsəl üçün 5 il öncə, 10 il öncə ilə 1-2 mahnı oxuyardıq. İndi bu il artıq keçən illə, yəni bu 6-7 ay ərzində, demək olar ki, bir 6-7 mahnı var, yəni hazırdır. Sevinç, kədər, dərdi, gəmi, bir yaşayıb ayrılmalı. Sevgilisi uşaq kimi heç əlini bıraxmayan. İçərisində evli cütlüklərə, toya, məclisə aid sözlərin bol olduğu mahnılardan istifadə edən müğənnilər bir yana, qrupun üzvləri heç vaxt bu amili nəzərə almadıqlarını söylədi. Bunu bütün müğənnilər də bilir ki, bizim heç vaxt, yəni toydan bizim şikayətimiz olmayıb. Ömrü boyu bizim həmişə yəni mahnı əgər bizim xoşumuza gəlibsə, ürəyimiz olubsa o mahnı, fərqi yoxdur, istər həyat yoldaşım olsun, istər bacım olsun, qardaşım olsun, fərqi yoxdur. Mahnı əgər melodiyası, sözləri xoşumuza gəlirsə, biz bu mahnı götürmüşük, sevə-sevə də oxumuşuq. Deyənə qədər bir işimiz olmayıb ki, hər hansı bir mahnı məcburən oxuyaq. Hətta sifariş də olsa belə üzr istəyəmək, hətta sifariş də olsa mahnı, o mahnı, yəni baxırıq ki, bu mahnının əvvəli bilinmir, axırı bilinmir, ortası bilinmir. Bu mahnılar dediyimizdə bu son aylar ki, qərarlaşdırdıq ki, başlayaq mahnı ilə əlləşək, vuruşaq, biraz çox olsun mahnı. Məsələn, oldu ki, getdik, elə bəstələr oldu ki, çıxanda bir-birimizə dedim, bilmək ki, əşi, bu birdən tutsa da bunu oxumaq, istəmirəm, bunu olmaz. Tutsa da, bu bizə uyğun da öyle, bu lazım da öyle. Bəzi müğənnilərin yarı zarafat, yarı ciddi şəkildə dilində əzbərə çevrilib ki, Şeron qrupu ayın 31 günü toydadır və onların payını əllərindən alır. Bizlik olan bir şey deyil, hər şey qismətləndir, bir. İkinci məsələ odur ki, biz toydan olur nəsə toy gəlir. Biz çox müğənnilər var ki, oxuya bilərlər, hit 10 dənə olar, amma ki, toyda bir şey eləyə bilməz, məsəl üçün, toy yarıda bilməz. Bu baxımdan ola bilər ki, kimsə yolunu tutub, kimsə tuta bilməyib, bu cür ola bilər. Amma ki, sizə inandırım ki, bizdə bir o qədər ki, hitlərimiz olsaydı, mən belə fikirləşirəm ki, biz gün orta da çalardıq, yəni gün orta, axşam gün orta. Şeron qrupunu ayrı-ayrı vaxtlarda tərk edib, solo fəaliyyətə başlayanlarla salam-sağolu saxladıqlarını dilə gətirən qrup, onlarla heç bir problemlərinin olmadığını söylədi. Şeron qrupunu tərk edənlər, üzvləri Samir olsun istər, Elnur olsun, İntizar olsun, Sənan olsun,
Rüstəm olsun, bu günə kimi yəni münasibətimiz var, salam verikimiz var, heç biri ilə də bizim onlarla problemimiz yoxdur. Onların bizimlə problemi varsa, o onların öz şəxsi məsələləridir. Rüstəm Zeynallı qrupdan ayrıldıqdan sonra Şeron adı uğrunda hər iki tərəf arasında qalmaqallar yaşansa da Ülvi qalib gəldiklərini itiraf etdi. Düzünü deyim də məhkəmələr bizim tərəfə, yəni biz qalib gəldik. Bu vaxtda məhkəmələr oldu. Rayon məhkəməsi, apellyasiya, ali məhkəmə, hamısı oldu. Rüstəm öz işini gördü, biz öz işimizi gördük. Onda məsələn, o deyirlər, sağlam rəqabət. Şəxsən mən deyə bilərdim ki, həmən vaxtlarda biz doğrudan da sözün əsr mənasında sağlam rəqabət apardıq. O oradan mahnı yazdı, aranjmanlar elədi, yəni efirlər. Biz bu tərəfdən səhərə kimi yatmadıq işlərimizi. Çünki istədi ki, bir-birimizi doğrulduq. Və şükür Allah elə alındı ki, Rüstəm də öz adı ilə fəaliyyət göstərir. Biz də... Faiq Məli, sağ olun. Faiq Sücəddin, o bizim gözəl dəstəkarımız. Həmişə mənə salam, necəsən Rüstəm, nə vardı? Deyirəm ki, Faiq Məli, mənim adım Bülbülə. Amma bağışda, bağışda. Rüstəm, bir də mahnı var, gələ kəs. Biz də Sonda Şeron qrupuna hər zaman uğurlarının bol olmasını arzu edirik.